Azərbaycanda xüsusən seçki öncəsi dönəmdə demokratik dəyərlərin, insan haqlarının qorunması bu gün fevralın 9-unda Brüsseldə də vurğulanıb. Avropa İttifaqının Xarici İşlər və Təhlükəsizlik Məsələləri üzrə Ali Nümayəndəsi Federica Moirini Brüsseldə Azərbaycanın Xarici İşlər Naziri Elmar Məmmədyarovla birgə mətbuat konfransında deyib ki, Avropa İttifaqı demokratiyaya dəstəyini davam etdirəcək. Mətbuat konfransı Avropa İttifaqı Azərbaycan Əməkdaşlıq Şurasının 15-ci iclasından sonra keçirilib. Bugün biz demokratiya, qanunun aliliyi və insan haqlarına hörmət məsələlərini də müzakirə etdik. Bu, qarşılıqlı faydalı əlaqələrin möhkəm təməlinin bir hissəsidir. Avropa İttifaqı həmişə vurğulayıb və indi də bir daha deyirik ki, Azərbaycanın beynəlxalq öhdəliklərini tam həyata keçirməsi bizim üçün çox önəmlidir. Bura Azərbaycanın seçki, toplaşma, media azadlıqlarını beynəlxalq standartlara uyğunlaşdırmaq daxildir. Bu, Azərbaycanın hazırki seçki öncəsi durumunda xüsusilə vacibdir. Elmar Məmmədyarov isə Brüsseldə Azərbaycanın işğal olunmuş Qarabağ regionunda yaradılan qanunsuz rejimin təmsilçilərinin Avropa Birliyi ölkələrinə səfərlərindən Bakının narahat olduğunu çatdırıb. Azərbaycan Avropa Birliyi ilə əsasən iqtisadi sahədə əməkdaşlığın genişlənməsini nəzərdə tutan Şərq tərəfdaşlığı proqramı çərçivəsində əməkdaşlıq eləyir. Bu proqrama Azərbaycan, Gürcüstan, Moldova, Ukrayna, Belarus və Ermənistan daxildir. Onlardan Gürcüstan, Moldova və Ukrayna artıq qurumla daha geniş iqtisadi əməkdaşlıq dair assosiasiya sazişi imzalayıb. Azərbaycanla da bu ilin sonuna qədər tərəfdaşlıq sazişinin imzalanacağı gözlənir.